9-u tarixində dedi ki, evimdən pul itib. Siz Ragifə zəng edib nəsə dediniz bu məsələ ilə bağlı? Mən ad günümü səhər-səhər o zəng edib təbrik eləmişdi. Ondan sonra yenə də deyirəm, mənim halım olmayıb kimdənsə. Ad günüm günü. Sizi narahat etmədi ki, o evdə pul itib və sizdə orada Mən ona zəng eləmişəm, zəng çatmayıb. Siz mənə başa düşmüşsünüz. Sonra da əlaqə yarada bilmədiniz. Əlaqə sonra öyrəndim ki, rayondadır, xəbər göndərmişəm ki, rayondadır, gəlsin iş polisdədir, gəlsin izahatım versin. Kimin adı oradadır, gəlib izahat verməlidir. Yenə də deyirəm. Yəni polis çağırmasa, siz təkrar onunla əlaqə yaratmayın. Niyə yaratmayacaqdım? Niyə yaratmayacaqdım? Mənə maraqlıdır ki, sizə məlum olub 9-u. Yəni bu bir həyəcan təbili olmalıdır ki, dəfələrlə siz Ragifə zəng eləməliydiniz. Mənə həyəcan təbili, yenə də deyirəm. Niyə sizi narahat etməyib bu hal? Mənə narahat eləyib, siz niyə belə deyirsiniz iddia ilə ki, siz nə bilirsiniz, mənə narahat eləyib? Mənə deyirsiniz Ragifə zəng eləməliyib. Mənə narahat eləməyib. Siz yenə məni başa düşmək istəmirsiniz, ya başa düşmürsünüz, demirəm. Mən sizi çox əla başa düşürəm. Amma mən sizə bayaq izah edirəm, bilirsiniz mən niyə qıcıqlanıram, bəlkə sizin əsəbləriniz yerinə, mən müalicə alıram hazırda. Mən şükür Allah əsəbim yerinə. Allah köməyiniz olsun. Yəni əsəbdə yox, ümumi mənim bu dəqiqə səhhətimdə problemlər var. Müalicə alıram, özüm kardionevrozdan əziyyət çəkirəm. Bu dəqiqə mənim təzidimi ölçsələr, ürək döyüntüm ardadır. Mən izah eləməyə çalışdıram. Onu gördüm, la pis oldu. Niyə gördüm, onu pis oldu? Mənim o yanda xəcalətdə işim yoxdur, axı, üz-üzə gəldim. Mənim pis işim olsaydı, ondan qaçardım. Qaçmadım. 15 gün ağa qaçamamsa, mənə deyəndə bir 15 gün geçim. Yox, anar mənim, bir dən söz deyim sizə. Yox, ünlüsünün ünsiyyətdən qaçma biz işbə Hanımı soruşan, yanında olan, hər iki gündən bir Nahidə xanımın evində çayını, yeməyini yiyən xanım birdən-birə 15 günün evinə gedəndə, yəni əlimdə mən bir tort taparmağa gücüm çox. Siz özünüzü şübhəyə salmışsınız, xəbəriniz var sizin. Mən özümü şübhəyə salmamışam. Necə salmamışam? Mən xəstəyəmsə, sənin əgər gözün görmürsə, xəstəsənsə, telefon götür, məni açıqlama, necə sən telefona cavab verə bilərsiniz? Adamı özündən çıxartmayın da. Adam bir gün özünü pis hiss eləyir. Deyirəm axı, deyirəm problemlərim var idi. Siz məni niyə ittiham eləyirsiniz? Lalə xanım, mən ilk dəfə deyirəm ki, mənim şəxsi problemim var idi. Mən telefona cavab verməmişəm. Siz elə bir Nahidə xanım olmayıb. Mən bir dənə depremlə bağlı həyəcan keçirmişəm Türkiyə ilə. Səhər tezdənlən demişəm uşaqlarımla əlaqə saxlayıb. Dünya uçub başıma. Başqa işim, mən telefonla əlaqə saxlamamışam. Sözün açıqlaşıdır, izləyicilərdən biri bununla bağlı. Ay, mən xəstəyəm, gözüm görmür, mən telefonla necə baxım. Yıxardınızdan, mən üzümdən çıxardırım bu. Ümumiyyətlə, mən sizə cavab verirəm. Lalə xanım, suallarınızı verin, suallarınıza cavab verirəm. Bəlkə Nahidə xanımın özü məsələmi həll edəcəm, polis hüquq mühafizə orqanı var. Siz, az qalmışsınız. Niyə cavab vermirdiniz telefona? Yaxşı eləyirdim. Bu belə söhbət ondan gedir ki, yaxşı eləyirdim. Mən çünki yaxşı söz deyirəm, siz deyirsiniz. Söhbət ondan gedir ki, xalqın evinə sizə haçarı verə-verə, tapşıra-tapşıra. Mən bura qədər cavab verdim. Bu adını mən sizə verəcəm məhkəməyə gətirirsiniz evə. Düzdür mü? Sonra da içkilər də iç izdirirsiniz, yeməklər də yedizdirirsiniz. Mən nə iç izdirmişəm, nə içki iç izdirmişəm. Subut elə onu. Cavab verin. Subut elə xanım, mən sizə verəcəm məhkəməyə. Siz öz başınasınız siz. O, mənim pomiklarım var, onu məhkəməyə verir. Necə yəni? İttiham eləyir. Yox, birincisi subut eləmək lazımdır. Subuta yetiriləcək, narahat olmuyor. Yetirilsin. Onda mən sizin subuta yetirilməsə, xanım adınızı da bilmirəm. Mən sizi tanımıram. Mən sizi tanımıram, adınızı da bilmirəm. Mən bura girəndə dedim, hər kəsə hörmətlə yanaşıram. Hər kəs adamı özündən çıxartmayın. Elə bil, mən öz problemlərini ictimailəşdirəm, mən cəmatın problemini ictimailəşdirəm. Daşı, mən yaxınlaşanda kimsə, deyirəm, görün öz aramızda həll eləyə bilirsinizsə. Bir şey şəxsən, sona xanımın mən qiyabi tanısam da, Nahidə Allah şahididir. Mən aktrisaların həmişə yanım, elə aktrisi olub ki, ölümcül vəziyyətdə heç oğlu qızı yiyə durmayıb. Mən gedmişəm, ona kömək eləmişəm, ölən gününə qədər, qəbrini almağına qədər, yəni olmamışam, xaç eləyirəm, uzaqlaşmayın. Mahiyyətdən danışın, suallarınızı cavab verin. Xanım, siz suallardan qaçırsınız, mən sizə sual vermişəm. Mən sualınıza cavab vermirəm. Mən deyirəm Lalə xanım. Niyə vermirsiniz, niyə hissənirsiniz?